Koronavirus pandemiyası başlayandan Azərbaycanda siyasi partilərin aktivliyi hansı dərəcədədir və pandemiyanın siyasi aktivliyə təsiri var mı? Demək bu koronavirus pandemiyası bütün sahələrə demək olar ki, öz təsirini göstərib, müsbət və ya mənfi fərq etmir. Yəni, istənilən halda təsirini göstərib. Yəni, məsələn, onlayn satışa və yaxud da evə çatdırma xidmətlərinə, onlayn digər xidmətlərə müsbət təsir göstərib. İndi sual yarana bilər ki, müsbət nəyə təsir göstərib? Amma digər böyük, yəni 80-90% digər sahələrə isə negativ təsir göstərib. Bu negativ təsir göstərdiyi sahələrdən biri də təbii ki, siyasi fəaliyyətdə, əsasən partiyaların fəaliyyətidir. Zaten Azərbaycanda bilirsiniz, partiyaların fəaliyyət imkanları çox məhduddur. Partiyalar bu hakimiyyətin yürütdüyü siyasət nəticəsində zaten demək olar ki, fəaliyyətsiz duruma gəlib düşmüşdülər. İstər siyasi, iqtisadi baxımdan, yəni partiyaların sıxışdırılması nəticəsində və yürüdülən partiyalara qarşı, yəni əsasən müxalif mövqeyli partiyalara qarşı yürüdülən aqressiv siyasət nəticəsində. Hələ indi üstünə də bunun üzərinə də pandemiyanın yaratdığı ağır şərtləri gələndə təbiidir ki, partiyaların fəaliyyəti daha da çətinləşib, fəaliyyət sahəsi daralıb, amma biz çalışırıq ki, bu belə deyək də karantin şərtlərinin imkan verdiyi ölçüdə və o şərtlər daxilində həmçinin də insanların və öz sağlamlığımız, insanların və özümüzün sağlamlığımızı təhlükəyə atmadan partiyanın fəaliyyətini davam elətdirək. Çünki həyat davam eləyir, həyat bir yerdə dayanmır. İstər siyasi, iqtisadi, sosial, mədəni sahələrdə inkişaf gedir, yəni bu proseslər davam eləyir və biz də məcburuq ki, siyasi partiya olaraq bundan ayaqlaşaq. Təbii ki, negativ təsir eləyib, amma biz AK Parti olaraq çalışırıq ayaqlaşaq. Məsələn, iclaslarımızı onlayn şəkildə keçiririk, böyük tədbirləri təxirə salmışıq, daha çox sosial şəbəkə üzərindən müraciətlər eləyirik, ünsiyyət qurmağa çalışırıq xalqla, seçicilərlə, vətəndaşlarla. Yəni, hansısa, biz belə deyək də, partiyaların da bu sahədə olan çatışmazlıqları bəlkə də bu dönəmdə daha inkişaf eləmiş olur. Amma güman edirik ki, tezliklə Allah bu bəlanı istər həm ölkəmizin, həm dünyanın başından dəf edəcək və normal həyata dönəcək. Və o zaman inşallah partiyalarda digər sahələr kimi özünün normal fəaliyyət istiqamətinə dönəcəklər. Azərbaycan müxalifətinin ən gənc partiyalarından biri sizsiniz demək olar ki, bəs hazırki dönəmdə, bu pandemiya dövründə Azərbaycan gəncliyi bir vətəndaş kimi öz məsuliyyətini dərk edir mi? Bilirsiniz, ümumiyyətlə cəmiyyətdə, Azərbaycan cəmiyyəti cəmiyyət olaraq məsuliyyətli cəmiyyətdir, rasional cəmiyyətdir, mədəni cəmiyyətdir. Yəni, bunu bəzi siyasilər əksini olduğunu iddia edirlər və bununla mən qətiyyən razı deyiləm. Siz fikir verin, istər pandemiya dönəmində, istər müharibə və yaxud da ağır dönəmlərdə, təbii fəlakətlər dönəmində insanlarımızın ən ali, gözəl xüsusiyyətləri üzə çıxır. Yardımlaşma, bir-birinə dəstək vermə, belə deyək də və ümumiyyətlə dağıdıcılıq yox, konstruktivlik istiqamətində cəmiyyətimizin müsbət tərəfləri üzə çıxır və mən bəzi, əsasən bu son zamanlar iqtidar yönümlü siyasilərdən və təbibdən, Səhiyyə Nazirindən işitirik ki, vətəndaş məsuliyyətsizliyi filan. Burada vətəndaş məsuliyyətsizliyi filan yoxdur. Burada təbbin yaratmazlığı var, Səhiyyə Nazirliyinin yaratmazlığı var. Doğru düzgün verilməyən qərarlar var və onun altını çəkən xalq var, millət var, həmçinin dövlət də var. Bu məsələdə məncə cəmiyyət olaraq, cəmiyyətin bir kəsimi olaraq da gənclər kifayət qədər məsuliyyətlərini dərk elə. Neyinlə? Yəni, kütləvi şəkildə mitinglər eləmirlər, küçələrə tökülmürlər. Yəni, dövlətin icazə verdiyi çərçivədə fəaliyyət eləyirlər və yaxud da icazə verilən sahələr üzrə işlərinə davam eləyirlər. Yəni, xüsusi qeyri-adi neyinlər ki? O baxımdan məncə cəmiyyət də, gənclər də əhali öz məsuliyyətini dərk edir. Hə, təbii ki, biraz daha çox maarifləndirməyə ehtiyac var, biraz daha çox insanlarla işləməyə ehtiyac var, biraz daha çox bu xəstəliyin fəsadlarını izah eləməyə, onun qarşısını almağın lazımlılığını izah eləməyə ola bilsin ehtiyac var və bu istiqamətdə işləmək lazımdır deyə düşünürəm. Yəni, insanlara barmaq sirkələmək, hədə qorxu gəlmək, və yaxud da ki, cərimələrlə qorxutmaqdan daha çox maarifləndirməklə daha məqbul nəticələr əldə etmək olar. Siz Azərbaycan gəncliyi ilə danışdınız, amma
Digər bir tərəfdən də Yasamalda son gül atma mərasimi oldu. Bəli. Burada da təbii ki, Azərbaycan gəncliyi iştirak edir. Burada digər gənclər tərəfindən sərt tənqid olundu. Biz burada biz gəncləri ayrı kateqoriya kimi ayırmağı doğru hesab eləmirəm. Burada bir dövlətin bir qurumunun PR kampaniya xarakterli bir flash mob təşkil eləmək təşəbbüsü var idi və mən bunu öz-özlüyündə müsbət hal kimi qarşılayıram, səmimi deyirəm. Yəni, əgər Daxili İşlər Nazirliyi belə bir səhnəcik yaradıbsa, tutalım burada bir xoş gəlməyə, insanların müsbət belə deyək də, fikirlərini, rəylərini qazanmağa çalışıbsa, bunun özü artıq müsbətdir. Yəni, Daxili İşlər Nazirliyi xalqın xoşuna gəlməyə çalışırsan, nə ziyandır? Hə, bunu bacardılar, bacarmadılar, istədiyi effekti aldılar, yoxsa əks effekti aldılar, bu başqa məsələdir. Yəni, təbii ki, sən əgər bunu belə deyək, flash mob xarakterli eləyib, bunu təbii kimi göstərəcəksən, sən bunun gərək bütün detallarını ölçəsən də, daha orada balkona çıxardıb oxutdurduğun adama gəyib deməyəcəksən, status yazamında taq elə ki, layihəmiz baş tutdu filan. Yəni, cəhd olaraq müsbət qiymətləndirirəm. O bir fikir var, deyir ki, məzmun olaraq 5, qramatik səhv olaraq 2. İndi o imlada adətən 2 inşaada filan qiymət verirlər. İndi bizdə də niyyət çox yaxşıdır, müsbətdir. Yəni, tək Daxili İşlər Naziri yox, dövlətin bütün qurumları xalqla öz arasını düzəltməyə çalışmalıdır, xalqın yanında öz imicini yüksəltməyə çalışmalıdır, xalqdan rəğbət qazanmağa çalışmalıdır, xalqın sevgisini qazanmağa çalışmalıdır və bunu təbliğ eləmək, bunu PR etməyə də çalışmaq lazımdır. Amma elə etmək lazımdır ki, təşkilatı texniki məsələlərdə iki qiymət alınmasın. Yəni, olanda olur. Bilirsiniz, ümumiyyətlə, pozitiv qiymətləndirəm bu prosesi. Amma Daxili İşlər Nazirliyi rəsmi olaraq açıqlama verdi ki, yəni bu şov... Ya, mən oxudum o Ehsan Zahidovun, səhv eləməmsə, ondan bağlı fikir var idi ki, polis zaten xalq polisi sevir və bizim belə ucuz reklamlara ehtiyacımız yoxdur. Mən düşünürəm ki, tək polisin, bütün dövlət qurumlarının, hətta partiyaların belə reklamlara, PR-a ehtiyacı var. Bu, 21-ci əsrin tələbidir, tələbatıdır. Amma indi Ehsan bəy də qınamıram, deyir, uğurun sahibi çox olur, qələbənin sahibi çox olur. Məğlubiyyət, uğursuzluq yetim olur. Yəni, indi burada biraz, belə deyək də, biraz uğursuzluq var deyə bu yersiz qalmış durumdadır. Onu da qınamıram, amma hər halda bütün prosesi yəni, müsbət qiymətləndirirəm deyə. Azərbaycan gəncliyinin yəni, belə ucuz şovlara getməsi nə dərəcədə olur? Bəy, bu ucuz gənclik deyil. Bu bilirsiniz, məsəl üçün, burada neynəsin? Onun işi oxumaqdır və belə dövlət qurumundan və yaxud da kimdənsə təklif gəlir ki, belə bir layihə var, iştirak elə, desin, yox eləmirəm. Yəni, o nə bilsin ki, bunun hansı məqsədindən istifadə olunacaq filan. Məncə, ümumiyyətlə, çalışmaq lazımdır ki, indiki məqamlarda, pandemiya kimi dönəmlərdə, yəni belə, qarşı durmalar, ziddiyyətlər, qütbləşmələr az olsun. Daha çox milli birlik, pozitiv, hüsn-i zənnlə yanaşmaq lazımdır. Yəni, insanlar bir-birinə, qurumlar, yəni, çalışmaq lazımdır ki, pozitivlik olsun ki, qarşı durmalar olmasın. Çünki qarşı durmalar dövləti və dövlətçiliyə indiki məqamda ziyan vura bilər.